Bugün paytaxt Bakı ərazisində mövcud olan aktiv sürüşmə zonalarını ümumilikdə 3 hissəyə bölmək olar. Bunlar Binəqədi, Əhmədli Zığ və nəhayət Bayıl Badamdardır. Sonuncu qeyd edilən və 20-ci sahə kimi adlandırılan hissədə artıq ötən günədək ondan çox torpaq sürüşməsi qeydə alınıb. Ümumiyyətlə, mütəxəssislər torpaq sürüşmələrinin yaşanmasında təbii və antropogen amillərin əsas rol oynadığını qeyd edirlər. 20-ci sahədə baş verən bu sürüşmədə isə təbiidən çox antropogen təsirlər özünü göstərir. Birinci növbədə o yamacda yaşıllaşdırma işləri aparıldı. Yəni, o ağaclar ki, orada əkiblər, şam ağacları, bunların kökü elə dərinə getmir, həm də müəyyən qədər su tələb edən ağaclardır. Yəni, orada sən suvarma aparmalısan. Amma belə yamaclarda suvarma aparmağa icazə verilir ağacı, amma çox ehtiyatla. Yəni, damcılama, suvarma tətbiq edirsən, elə eləməlisən ki, sürüşmə müstəvisinə gedib o su çatmasın. Amma onu izləmək çox çətindir. Bəzən ola bilər ki, məsələn, o texniki qurğu sıradan çıxsın, həddən artıq çox su versin və belə hallarda ola bilər. İkinci səbəb kimi orada göstərmək olar yamacın qaş hissəsində antropogen yüklənməni. O qaş hissədəki antropogen yüklənmə çoxalıb, sürüşmənin qaş hissəsində, o Badamdar yaylası tərəfdə, orada yüklənmənin çoxalması ilə əlaqədar olaraq fikir verirsən, evlər lap gəlib o qırılma xəttinə qədər. Yəni, bu o deməkdir ki, bu evlərdə, bu həyətlərdə müəyyən suvarma işləri görülür. Məsələn, hovuz tikirlər, hovuz bəzən standartlara uyğun olmuş su verir. Hətta orada sürüşmə sahəsində bulaq kimi axan yeraltı su müşahidə elədiyik biz. Yəni, bu qətiyyən yol verilməzdir. Məsələn, bu sahələrə qarşı, bunlara qarşı mübarizə aparmayanda istər-istəməz o sürüşmə kütləsi fəallaşır və hərəkətə gəlir. Aktiv sürüşmə zonalarında isə bu cür halların yaşanmaması üçün əvvəlcədən qabaqlayıcı tədbirlər həyata keçirmək lazımdır. Özü də düzgün şəkildə. Sürüşməyə qarşı aparılan tədbirlər çox zəifdir. Vaxtında bunlar deyilir, elmi məqalələrimizdə biz göstəririk, yazırıq. Bəzən görürsən ki, icra orqanları çox müraciət eləmirlər. Onların əlinin altında müəyyən şirkətlər var, həmin şirkətlərlə işi yerinə yetirirlər, bununla qutardır. Amma onlar da bəzən elmdən uzaq olanda bir də görürsən, bax, belə faciəvi hadisələr çıxır. Nə eləmək lazımdır? Birinci növbədə burada ağac əkmə kampaniyası həyata keçirmək. Yəni, ağac əkmək lazımdır. Ancaq hansı ağacları əkmək? O maraqlıdır. Məsələn, bunlardan dəfələrlə mən demişəm, saqqız ağac, yəni həm meyvə verir, həm də qiymətli ağac cinsidir, su tələb eləmir, kök sistemi kifayət qədər dərinə işləyir, amma onun əvəzinə görürsən, şam ağacı biraz tübətə tələbkar və kök sistemi zəif olan ağac yetişdirilir. Digər tərəfdən, məsələn, Abşeron təbiəti üçün çox xarakterik olan bitkilər var. Bunlardan məsələn biyan. Biyanın kökü həm möhkəm olur, həm dərinə gedir. Bəzən bu bitkilər o ağacların arasında bitir, inkişaf eləyir. Görürsən ki, o yamaclar xoşa gəlsin deyibə, yenə arzular üzə çıxır. O bitkiləri məhv eləyirlər oradan. Bayıl yamacında antropogen təsirlərinin minimuma endirilməsi baxımından isə aidiyyatı qurumlar tərəfindən bir sıra tədbirlər həyata keçirilir. Buraya da həmin ərazidə məskunlaşan 3000-ə yaxın ailəyə kanalizasiya xətlərinin çəkilməsi aiddir. Deməli, görülmüş tədbirlər nəticəsində o ərazidə artıq bir müddətdir ki, Azərsu Açıq Səhmdar Cəmiyyət tərəfindən kanalizasiya xətlərinin çəkilməsi işi davam edir. Yəqin ki, yaxın bu ilin birinci kvartalı ərzində yəqin ki, bu işlər sona çatdırılacaqdır. Ondan sonra yerli icra hakimiyyətlərinin üzərinə böyük yük düşür ki, orada yaşayan insanları məcbur eləsinlər ki, öz kanalizasiya xətlərini işlətdikləri suyu həmin o kanalizasiya, magistral kanalizasiya xətlərinə birləşdirsinlər. Burada bir qədər bu işlər görülübdür, lakin onları sona çatdırmaq lazımdır. Və təbii ki, orada nisbətən bizim quyularımız fəaliyyətə başladığından sonra, düzdür, hələ tam fəaliyyətə başlamayıblar, orada sular toplanır, ancaq onların hələ kənarlaşdırılması işi bir quyuda həyata keçirilir, o biri iki quyuda hələlik o mexanizmlər quraşdırılmayıb, o işlər davam edir.
Və orada ərazidə sular azaldıqca, təbii ki, orada gruntlarda quruduqca oturma prosesi baş verir. Və bu səbəbdən biz gözləyirdik ki, orada hər zaman sürüşmə hadisəsi baş verə bilər. Yəni biz bunu gözləyirdik. Bu təbiidir. Bizim üçün gözlənilməz deyil. Və dəqiq vaxtını demək təbii ki, mümkün deyil. Və dünən bildiyiniz kimi axşam saat 21:05-də Xəzər dənizində kifayət qədər yüksək gücə malik, yəni 4.5 Richter cədvəli ilə magnitudaya malik olan zəlzələ baş veribdir. O zəlzələnin detonasiyası təbii ki, bizim o sahil zonasında da hiss olunubdur və orada onsuz da zəifləmiş quruntlarda sürüşmə prosesi aktivləşibdir. Yəni biz bunu demirik ki, sırf zəlzələnin təsirindən olubdur. Ancaq zəlzələ bunu tezləşdirib, aktivləşdiribdir sadəcə. Və onu da qeyd edeyim ki, hansı sahədə ki görülmüş işlər, yəni hamarlama, terraslama və istinad divarlarının çəkilisi və quyuların qazılmış və istifadəyə verilmiş hissəsində heç bir hadisə baş verməyibdir. Sürüşmə hadisəsi baş verib. Ancaq harda ki, gələcəkdə hələ bizim işlərimiz davam eləməli idi o sahədə. Qeyd edək ki, yanvarın 28-i təxminən saat 21:05 radələrində Səbail rayonu 20-ci sahə adlanan ərazidə torpaq sürüşməsi baş verib. Sürüşmə nəticəsində bir iaşə xidməti obyekti və iki fərdi yaşayış evi zərər görüb. Eyni zamanda sürüşmə zamanı torpaq altında bir mini avtomobili qalıb. Xoşbəxtlikdən heç bir tələfat yaşanmayıb.